Uşaqlar üçün mesela mən bayaq dedim ayı üzümü. Bir de var quş armudu. İstər ayı üzümü olsun, istər quş armudu olsun. Bunlar yani gilə meyvədir də, acı deyil, çox da gözəl ətri var, gözəl də dadı var. Məsələn bunların ikisini bir yerdə istifadə eləmək olar, çay şəklində istifadə eləmək olar və yaxud məsələn 50 qram quş armudu götürür, 50 qram ayı üzümü götürür, bunları bir gün isladırlar suda və sonra bunu ət maşından çəkirlər və burası da bura 50 qram da çiçək tozu əlavə eləyib, bir yarım kilogram da bal əlavə eləyib bir məcun hazırlamaq olar ki uşaqlar bundan istifadə eləsinlər ki, yəni uşaqlar bunu belə bir ağız ləzzəti ilə yiyəcəklər. Çünki burada xoşa gəlməyən heç nə yoxdur. Və hər gün səhər-səhər uşaqları dərsə, bağçaya yola salanda bir çay qaşığı ondan uşaqlarına versinlər. Ancaq burada bir əmması var ki, hətta bir gün elədim, sabah yadımdan çıxdı, yox. Bütün payız mövsümü, bütün qış mövsümündə bunu hər gün eləmək lazımdır ki, yəni uşağın immuniteti normada qalsın və sənin uşağın xəstələnməsin.